Yetti canlı başladı. Gözünü tuttuğun billur bulağam, kör neye çatırmış kudretin gücü. Gözünü tuttuğun billur bulağam, kör neye çatırmış kudretin gücü. Korkma ki hardasa söyleyeceğe, verme istediğin devbehli köşü. Ben sana koşbehlik dileyeceğe, korkma ki hardasa söyleyeceğim. Görme istediğin bedbehlik üçü, ben sana hoşbehlik dileyeceğim. Ben özreğimi soyutacağım, ben özreğimi soyutacağım. Senin ellerinle talanmış bağım, bacarsan yine gel gözüme görün. Senin ellerinle talanmış bağım, bacarsan yine gel gözüme görün. Karşıda ne kadar illerim kalır, hayır kalk faydalı işimle her gün. Senin yüreğine yeni ot salır, ben özreğimi soyutacağım. Karşıda ne kadar illerim kalıp, hayır kan faydalı işimle her gün. Senin yüreğine teze ot salıp, ben özreğimi soyutacağım. Ben özreğimi soyutacağım. Dileyeceğim, ben özreğimi soyutacağım. Korkma ki hardasa söyleyeceğim. Görme istediğin bedbehlik üçü, ben sana hoşbehlik dileyeceğim. Ben özreğimi soyutacağım, ben özreğimi soyutacağım. Karşımda ne gelir illerim dalıp, hayır hak faydalı işimle her gün. Senin yüreğine teze ot salır, ben özreğimi soyutacağım. Ay ne güzel sözler, var olun değerli senetkarımız, güzel hanım hatın senetkarımız. Azerbaycan Respublikası'nın emektar artisti Firuze Hanım İbadova konağımızı hoş gelmişsiniz. Hoş gününüze gelim. Sizin verilişinize ben özüm istedim gelmek. Bilirim, biz özüm, sizi çok istiyoruz. Özüm ve... Zaten sizin bir kelimeniz bizim için kalındı. Emredin, yüreğiniz isteyen var. Benim azizim ve bu nağme bizim gençler için... Düzgün sevgili olsun, sevgini düz kabul eləsinlər, nifrətə çevirməsinlər,
musiqi o qədər mükəmməldir ki, inandırım sizi bütün gənclər harada konsertdə, nə bilim toy tədbirlərində harada görsələr deyirlər Firuzə xanım, o nəğməni oxuyun. Çünki o nəğməni kim yazıb? Fariz mənim babayev. Çox dəyərli doktorum Fariz çox babayev. Çox dəyərli bizim professorumuz, bizim böyrək üzrə deyərdim ən dəyərli mütəxəssis, gözəl həkim, bəli, gözəl insan və onun beyninin məhsulu olan. Çox dəyərli həkim, sizin peşəkarı Fariz doktor. Salamlayırıq sizi, sevgi can sağlığı alırıq. Doktor, Allah sizə can sağlığı versin. Doktorun elə musiqisi də onun elə... Bir məlhəmdir xəstələrə. Bəli, bəli, çox təşəkkür edirik. Sözləri Şəkər Aslanında və təşəkkür edirik söz yazarında. Sözlər də gözəl olmalıdır ki, musiqi tendensiyası yaransın. Sözlər tutub ki, Fariz doktoru, ona görə də bu musiqi yaranıb. Bu gənclərimizə bir mesajdır. Düzgün sevin, sevginizə xəyanət etməyin, düz olun, sevin. Çox gözəl sözlərdir. Sənin ürəyinə od salacağam, mən öz ürəyimi soyudacağam. Mən sənə heç bir pislik eləyə bilmərəm axı. Mən xeyirxah əməllər edəcəm, sən də mənim ucalmağımı görəcəksən günü gündən. Bax, onda mən öz ürəyimi soyudacağam. Sənə əzab verir o, mənim ucalmağım. Amma yəni, biraz da, yəni, bilirsiniz nə mesajdır bu, Firuzə xanım, üzr istəyirəm bir kişi olaraq. Yəni, sən vaxtını mənim qədrimi bilmədin, narahat olma, vaxt gələcək. Mən o ürəyimdəki hissləri soyuyacaq və sən o tutub yanacaqsan, qalacaqsan yana-yana, bax belə. Təşəkkür edin. Xoş gəldiniz bir çok daha. Çok sağ olun, öpürəm sizi. Buyurun, əyləşin. Dəyərli xanım sənətkarımız bizimlə bərabərdir. Bugün Firuzə xanımın çox sevilən ifalarını dinləyəcəyik. Həmçinin onun məsləhətlərindən örnək alacaq. Eyni zamanda bugün bir dəyərli dostumuz da var. Mən istəyirəm ki, onu da dəvət edim proqramımıza. İlk dəfə olacaq bizim verilişdə. Amma ATV kanalında izləmişsiniz artıq. Bizim gözəl Nainə xanımın efirində səhər proqramında siz izlədiniz, baxdınız. Əli ilə yenidən tanış oldunuz. Çünki Əli bir dönüş etdi. Qayıdış etdi. Əlini biz kiçik yaşlarından tanıyırıq. Dövlət televiziyasından o vaxt digər kanallarda da çox izlədiyimiz, çox gördüyümüz evdə hər kəsin nə istedadlı, nə bacarıqlı oğlandı, nə yaxşı uşaqdır bu. Gələcəyi parlaq olsun, gözəl olsun, istedadlı bir sənət adamı olsun deyilən Əlidir. Bəli, bugün 7 canlıda Əli Muradov olacaq. Xoş gəlib. Payız günü sənə verdim mən ömrümü Duymadın sən qəlbimi niyə, niyə O gündən çox vaxt ötüb Zaman keçir, tənhalıq gəlir Hər sənsiz saat əzab, əziyyət çəkir Yenə sən niyən oldu, əsrət mənə qaldı oh, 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 oh. Sənin sevgin adi xəyaldır Buraya qədər sevgimiz hədər Gecələr tənhayal qısa Daha heç yerdə baxmaram bir də Alışan tənha ulduza Daha heç yerdə baxmaram bir də Alışan tənha ulduza Könlümü vermərəm daha bir qıza Könlümü vermərəm daha bir qıza Gələn gün bir acı Qəlbim sevgi məhtacı Tək səndədir əlacım Səndə Ürəyində varsa sevda Dönəcəksən bir gün mənə Sevəcəksən məni yenə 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 sən niyən oldu, əsrət mənə qaldı
sevgin adı hayaldır. Buraya kadar sevgimiz eder. Geceler tenhaya algısa. Daha hiç yerde bakmaram bir de. Alışan tenha ulduza. Daha hiç yerde bakmaram bir de. Alışan tenha ulduza. Könlümü vermerem daha bir kıza. Könlümü vermerem daha bir kıza. Könlümü vermerem, könlümü vermerem, könlümü vermerem daha bir kıza. Könlümü vermerem, könlümü vermerem, könlümü vermerem daha bir kıza. Başta belə tez qərar verməli məncə. Hoş gəldiniz, səfa gətirdiniz. Salam Misalə xanım, çox sağ olun dəvətiniz üçün. Bütün tamaşaçılarımızı salamlayıram, bizi izləyən axşamınız xeyir olsun. Bugün mənim üçün çox sevindirici gündür hər tərəfdən, çünki bugün mən əmi olmuşam. Ay maşallah, doğrudan biz Əli ilə danışdıq, dedim mən əmi olmuşam, dedim əla, gəl elə burada təbrik eləyək. Bəli, Allah saxlasın. Çox sağ olun, bütün arzusunda olanlara qismət olsun, buradan qardaşımı yoldaşı ilə təbrik eləyirəm. Qız da oğlandı. Oğlandı. Oğlan əmisi olmaq. Bəli, bəli. Bir başqa kefdir ya bu. 100%, 100%, yəni sözlə ifadə olunmayan bir Allah qorusun, sevincinizə bədə olsun. Həsrətində olanlara qismət olsun inşallah. Amin. Təşəkkür edirəm. Əli, mən bir balaca açıqlama verdim. Əlini biz çoxdan gördüyümüz, tanıdığımız, uşaq dövründə bəlkə də indi simasını, yəni o böyüdükcə dəyişimlər təbii ki, hamımızda var. Ki. Unutduğumuz insanlardan, amma birazdan ətraflı tanıyacağıq. Tamam, çox buyurun, sağ olun, əyləşin, hoş gəldiniz. Əli gördük. Muradov qonağımızdır və mənim çox-çox dəyərli dostlarım da bugün bizim qonağımızdır. Mən istəyirəm ki, onları da sevə-sevə dəvət edim və... Tam heyət olmasa da, əsas o heyətin, belə deyək də, qaymaqları bugün 7 canlı olacaq. Bilirsiniz ki, biz hər zaman dostlarımızın yanındayıq. ATV telekanalı olaraq və 7 canlı komandası olaraq yeni çəkilən filmlərə, seriallara, ümumiyyətlə, incəsənət sahəsində mədəniyyətimizə, incəsənətimizə xeyir verə biləcək, yararlı ola biləcək insanlara hər zaman dəstək olmağa çalışırıq ki, onlardan biri də yaxın zamanda kinoteatrlarımızda təqdim olunan və çoxlarının ürəyindən xəbər verən bir filmdir. Filmdən xəbərdarsız, xüsusilə də o yaşı 25-dən belə deyək də, bir damca oyana gedəndə o qohum qonşu deyir, evlənmirsən, tərpənmirsən, ay, bala, bu qızı vermirsiniz hələ. Bax, o adamların yaralı yeridir. Evdə qalmış filminin heyəti, çox əziz, dəyərli dostum, Şəhriyar Əbilov gəlir və filmin rejissoru, senari müəllifi Valeh Əhmədov. Qarşılayaq! Hə, nə bilim, valla, bu mahnıda deyildiyi kimi, sən mənim sevgili yarım, olmalıydın, olmadın, burada kamada olmalıydı, olmadı. Əslində, hələ ki gəlməyib, yəqin çıxacdadır. Yəqin ki gəlib çatar, verilişimiz hələ gəlir. Onun üçün oxuyuram, ay kama, sən də burada olmalıydın, olmadın. Xoş gəldiniz, Valeh və çox dəyərli dostum, əzim Şaxam. Çox xoş vəxtən bugün buradasan. Sevinirəm işinə, uğuruna. Təbii ki, filmin rejissoru və senari müəllifi Valeh olaraq mən istəyirəm ki, sözə Valeh ilə başlayaq. Buyurun. Valeh belə arada birdən-birə belə də partlayış edən işlərin olur. Ən çox seriallarda biz Valehin adını işidirdik. Amma bu filmlə çox belə diqqət çəkdim. Mən özəlliklə filmin təqdimatında dedim ki, o 25-i keçəndən sonra hamının yaralı yeridir. Və Valehi nə məcbur etdi bu filmi yazmağa və yaxud da kim? Valla, yenə dedik, gündəmdir. Biz ən azı iki ailədən bir eşidirik bu söhbəti. Oğlanlara deyirlər, nə vaxt tərpənirsən? Qızlara deyirlər, evdə qalmışsan.
Biz de böyle bir karara geldik ki, elə bu söhbət ne kadar gündemdedir, bir tənqidi yanacak. Tabii ki, evde kalmış adı biraz belə deyək də, satiradır. İnsanları kinoteatr dəvət eləmək için de, ama filme bakanda görür ki, biz o kızlara adına evde kalmış demirik, oğlanlara demirik, ne bak tərpənirsən. Ve bu söhbətler belə deyək də, ailənin artık haricine çıkıp böyle diye de kim geldi bu sualı verir artık. Biz orada o insanlar. Bence artık bu adı kabullanır bazıları. Çoktan kabullanır. Hakikaten çoklarının kabullanır. Baş olmuza da. Şu resilinde. Baş olmuza da özde Kemal'e de Galada deyirdi ki deyir, valet deyir, bilir deyir kimi seçip. Kim seçip kimi. İkisi de evde kalmıştı. O hissi yaşayan adamlar. İkisi de evde kalmıştı başrollarımızın. Ve bizim evde kalmış filmiyle bağlı, məhz bu adla bağlı bir sualımız olacak. O sualı birazdan ünvanlayacağım size. Ve ben istedim ki Şehriyar'ın da fikirlerini bilim. Öncelikle evde kalmış sözünü olan reaksiyalarını sonra keçəcəyik başka fikirlerine. Valla evde kalmış bilsin ki bu mental ve değerlerimizden bir tarafıdır, belə deyim. Ve her bir evde kalanımız var. Haradasa bu beylere dair evde kalmak, ama esasen hanımlara ait olur bu söz. 25, 26, 30'a yaxın oldu. Artık evde sıkıntılar başlayır. Qonşular, qohumlar da, "Aba, niye kızı verə vermirsən? Ne olur? Ne problemi var?" Yani böyle xırdalalar her zaman olur. Bu kommunal problemlerdir bunlar. Evin məişət problemlerdir. Ama biz, yani Valeh bu adı, yani evde kalmış adını, yani de komersiya tərəfindən səslendirib koyup. Tırnağarası göndermişik sizə mesaj. Qonaqla, yani filmine gəlib baxan insanlar, məsəl üçün, valideynler gəlib baxandan sonra başa sözcəklər ki, övladı tələstirmək olmaz, övladı məcbur eləmək olmaz. Hər şeyin vaxtı, zamanı var. Yalnız, övladın hər bir günündə əlindən tutub yanında olmalısın, dostu olmalısın. Dəstək olmasan, yol göstərməlisən. Bax, onda hər şey vaxtında gəlib çatır. Amma onu məcbur eləmək, istəmədiyi bir insanı ərə vermək, yox, yox, boşanmaq olmaz. Sən bədbəxt olsun ağla, da olar. Ağla getmişsən, sən bədbəxt olsun da olar. Əsas olacaq, qovma qrəbədə bizə pis baxmasına. Belə düşünən insanlar var. Yəni, o qədər böyük və yaralı yerdir ki. Biz bunu, Valiyə müəllim öz qələm qrupu ilə, komandasıyla bunu satirədən, gülüşdən insanlara çatdırmaq səbəb film tənqidçilər tərəfindən ilk dəfədir ki, çox filmlər olur məsəl üçün. Yəni son zamanlar çəkilən filmlər tənqidçilər çox müsbət qarşılayırlar və biz de, bizim filmdə olan içindən biridir ki, onlar da yaxşı rəylər yazdılar ki, insanlara düzgün yön göstərilir. Bu filmdə tərbiyə var, bu filmdə bir yol var. Yəni hər şeyin öz vaxtı var və evlənəndən sonra sonda da bir yaralı yerimiz var. Bir şey var. Yəni bu yaralı yerdir də. Avala bu mənim intim tərəfimdir. Bu mənim şəxsi tərəfimdir. Sənə nə? Bax sənə nə məndə var yoxdur. Yəni belə şeylər o qədər yaralıdır ki. Məndə də olsa var, bəs səndə nə var ondan danışaq. Yəni o qədər yaralıdır ki. Və Fəmalə orada hər şey yerində nöqtəsinəcən qoyub. Ona görə də insanların axını var. Hətta kommentariyalar görür qızlar ya da qızlar. Heç kim gedə baxmasa biz evdə qalmışlar bu filmin kassasını dolduracaq. Ay Allah, məncə düşünürəm ki ümumiyyətlə belə deyək də evlilik yaş həddi 25-dən yuxarı olanda daha dolğun, daha düzgün qərarlara verilmiş bir evlilik dolun sayılır. Yaşdı, yetişmiş bəli, insanlar olur. Həyatı dərk edir, ətrafını, çevrəsini tanıyır, özü qərarlar verə bilir. Yəni bu doğrudan da tam-tamına mental bir qərar verə bilir. Bəzən olur ki, gənc yaşlarımızda indi var da dostlarımızda. Mən məsəl üçün oğlumun 4 yaşı vardı. Ay maşallah. Allah saxlasın bu arada. Osman yani, çıxı buradan salamlarımızı göndərək. Canım ciyərimdir. Amma mənim 44 yaşım var. Mənim dostum var ki, artıq 25 yaşında kız var. Eyni yaşda, eyni məktəbi qurtarmışıq. Vaxtında, gənc vaxtlarında evlənməyin müsbət tərəfi budur ki, sən oğlunla cavan vaxtında onun gözəl günlərini görürsən. Yaşlaşıb 60 yaşında olanda, oğlum hansı qızı seçmirsən, kimlər evlərsən, demirsən. Bu tərəflər var. Məndə o artıq onu... Onu görürüm. Aha. O hele qocala qocala deyəcəm o sözü. Belə deyək də Valeh, bundan sonraki filmi də belə elə qocalanda dədi olanlar. Mən belə demək istəyirəm. Amma dolğunluq əsasdır. Yəni yaş həddini nəzərə alsaq, hal-hazırda gənclərimizin çoxu evlilikdən qorxur. Firuzə xanım, bir böyük olaraq istəyirəm fikrinizi bildirəsiz. Yəni kiməsə yaxınlaşırsan, görürsən maşallah artıq 28-30 çevrəsindədir və deyirsən ki, ailə qurmursan, nədir? Yox, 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 hələ bilmirəm, hələ qərar verə bilmirəm. Və bəzi dostlarımız var bizimlə, ATV-nin ta özülündən burada çalışan uşaqlardan ki, indi də subaydılar. Haradasa məclislərdə falan görüşəndə deyirik, yox, hələ yaş keçəndə də artıq çətin olur. Seçim edə bilmirsən, qərar verə bilmirsən, bəyənmirsən, xanımlar da belə olur, bəylər də belə olur. Düşünürsən ki, mən oxumuşam, qazancım var, gəlirim var, özüm öz başıma özüm idarə eləyirəmsə, mənim qarşıma çıxan insan məndə bir sonda iki olmalıdır ki, biz uyğunlaşaq və s. və ilaxır kimi problemlər. Bir böyük olaraq, bir fikir alaq sizdən, buyurun.
Çox belə qulaq asıram bayaqdan rejissorumuza da Şəhriyar bəyə də. Görürəm ki, onların onlar hiss elədiyi kimi doğrudan da indi bəlkə zamandan belədir. Bizim dövrümüzdə tamamilə bir fərq var idi da. Mən yəni o əsrin insanıyam da gəlirəm 50-ci illərdən bu yana. Yəni burada əyləşən insanlar hamısı mənim evladım yaşındadır. Bizim dövrümüzdə belə idi ki, bəli. Bizim dövrümüzdə belə idi ki, yəni hə qızın həddi bulağa çatdı. Bu 20 yaşı olsa artıq bu faciədir. Bakı kəndlərində ümumiyyətlə də o qapını bəlkə də döyən olmazdı. Vay, filan kəsin qızı 20 yaşı var, hələ evdə qalır. Nəsə problem var, Allah yedir. Nəsə problem var. Artıq o problemi yayırlar. Bilmirlərə nə problem? Hə, artıq onu yayırlar. Yəni, bilmirəm, bu bəlkə də bizim millətimiz çox gözəl millətdir axı. Hər şeyə qabardmağımız da gözəldir. Hər bir işə yanaşmağımız da çox həddindən artıq gözəl. Başqasının içində ürəyi yanmağı, bəli, ürəyi, hər mənada. Hər mənada. Yəni, doğrudan da belədir. Mənim də rast gəldiyim gənclər var. Deyirəm, ay qızım, sənin neçə yaşın var? 22, 23. Deyirəm, ay bala, bu qədər sənə istəyən var, elçi gələn var. Niyə getmirsən? Deyir, Firuzə xan, bilirsiniz nə üçün? Deyirəm, nə üçün? Deyir, mən özüm işləyirəm, həm oxuyuram, maaşım da var. Mənə rast gələn oğlan gərək mənim bütün tabiçiliyim mənim əlimdə olsun. Deyirəm, bu belə şeylər də var. Yəni, ay Firuzə xanım, fikirlər... oğlanların yanında bunu dediniz. İndi ikimiz birləşib vəziyyəti düzəldə bilməyəcəyik. Yaxşısı bunu araya reklam ötüşdürək. Buyur, reklam olsun. Mən istəyirəm hal-hazırda reklam fasiləsini elan edim. Amma bundan öncə siz dəyərli tamaşaçılarımıza səslənirəm. Evdə qalmış filmində baş rol oyunçularının, Şəhriyar və Kəmal Əpriyevanın, kamamızın adları nədir? Onu bizim 7 canlı səhifəsinin hekayə bölümünə tez yazan tamaşaçımız qalib olacaq İdə parfümdən. Möhtəşəm bir ətir verəcəm sizə. Edirik.
Afiq müəllim və xoş ovqatlar təbii ki, hər zaman olduğu kimi yenə də xoş ovqat bəxş eləyirlər, maşallah olsun. Və ay Kəmalə xanım, xoş gəlmisiniz. Xoş gördüm. Tamaşaçılara salamlayıram, sizi salamlayıram. Xoş gördüm hər birinizi. Niyə gecikirsən canım? Məlum olduğu gələn, qədər... Gələn kimi dedim, belə eləyirsən, evdə qalmışsın. Hər kəsə məlumdur ki, son vaxtlar şəhərdə məlum səbəblərdən tıxaclar var. Təbii. Mən də o tıxacların... Hamı yeməyə gedirəm. Bəli, artıq iftar açılıb, hər kəs sifrə başındadır. Allah təala qəbul etsin orucunuzu, dualarınızı, namazınızı. İnşallah bütün müsəlman ümmətinə bu Ramazanda ruzu bərəkət ən əsasda can sağlığı arzulayırıq. Biz izləyən tamaşaçılarımız izləyin, çünki maraqlı bir ab-hava var burada və bizim Kama evdə qalmış filminin əsas qəhrəmanı olaraq biz Şəhriyardan bu fikri aldıq. Filmin ssenaristi və rejissorundan, Valehdən bu fikri aldıq. Bir də Kəmalədən bu fikri almaq istəyirəm ki, ümumiyyətlə, evdə qalmış sözü sənin üçün fobiyaya çevrilibmi, çevrilməyibmi? Fobiya yox, artıq yəni bu söz və mən ayrılmaz. Barışmışıq. Ayrılmaz bir ikiliyə çevrilmişik, bəli. Mən o sözlə barışmışam, o söz mənə yaraşır, mən o sözə yaraşır. Tam haqqını verirəm mən. Bəli, yəni nə incirəm, nə bir şey və bir şey də deyirəm ki, həmişə vali və senaristlər bu senariyanı yazanda mən əminəm ki, birinci gözlərinin önündə mən canlanmışam. Aktrisa arayışına... Heç əziyyət çəkməyiblər aktrisa damma. Çıxmayıblar, yəni kastinq eləyə filan. Mən əminəm ki, bunu yaşa, bu çətinliyi yaşamayıblar. Birinci evdə qalmış sözünü yazanda ağlarına mən gəlmişəm. Yəni belə, əslində zarafata salıb deyirik, amma bu sözün işlənməməyinin, artıq yəni leksikonumuzdan çıxmağının tərəfdarıyıq hər birimiz. Mən əminəm belədir. Bəli, belədir. Para çıxsın, da valet dedi, dillərə saldı. İndi hər yerdə dillərə saldı, mən də evdə qalmış, iki gərsin, siz də baxın. Yadına düşməyənlərin də yadına saldı. Yox, bu dəfə çöldə qalmışlardan gedir, çöldə qalmış iki. Bu da başqa artıq filmin sonunda bir mesaj oldu. Yəqin ki, onu fikirləşir Valeh. Bəli, o mesajı eşitmək üçün evdə qalmış filminə baxmalısınız. Ay evdə qalmışlar, ay bu sözdən yaralı olanlar. Ona görə mütləq gedin bu filmə, baxın ki, filmin sonunda o nə mesajdırsa, bax, o mesajı bilmiş olasınız. Tək evdə qalmışlar yox. Mən bir rəfiqəmi dəvət eləmək istədim filmə. Dedi ki, zəhmət olmasa mən... Atam və anamla gəlmək istəyirəm. Soruşdum, niyə dedik? Bizim ailədə, hə, bəli, bizim ailənin əsas mövzusudur bu. Ona görə istəyirəm ki, onlar baxsınlar, nəsə götürsünlər özlərinə. Ay, nə güzel. O zaman valideynlərini götürək. Tək evdə qalmışlar, yox valideynlər də. Çox yaxşı izləyədir. Baba ayaqlar danışırdı ki, ibrət olsun deyə bu filmdə o sujetlər var. Valideynlərinizlə gəlin. Bəli, bəli. Canlı-canlı görsə, hərdən də belə baxarsınız. Filmə baxa-baxa, üzünə baxarsınız. Cəmat deyirsiniz, onda ərə getməsin, evlənməsin. Belə eləyəcəksiniz. Deyirik ki, hər şeyin vaxtı var. Heç kim vaxtı deyil hələ. Yəqin ki, deyil də hələ. Təbii ki, o deyil ya deyil. Yəqin ki, deyil. Müsələ, bilsə necədir bu? O tərəfdən gəlir. Hamımız üçün var da, həyatdır. Sabah mən də evləndim, ailə qurdum, sevdiyim insan oldu. Həyatda heç kim bilmir, düzdür mürəm? Təbii ki, inşallah. Hər bir kəsin bir yarı var. O tamamlanmış rəsmin bir mozaikası var. O da tamamlanıb, ora daxil olunda, o qarmoniya yaranır da. İnşallah ki... Hər kəs öz yarını tapa bilmir həyatda. Amma tapmaq hər kəsin missiyasıdır. Oyun kimi puzzle-ları düzürsən, o yeri boş saxlayırsın. Bu düzgün vibrasiyadır, düzgün frekansdır. Sən nə qədər düzgün onu istəyəcəksən, nə qədər doğru düzgün ona yönələcəksən, Allah nə deyir, istə verim. Sən deməli, səmimi olmalısan və istəməlisən də ondan. Yəni, həyatdakı tək missiyamızla yer axtarmaq deyil də iş arasında. Onu da bilməsən. Yəni, bu onun bir yoludur da, yəni xoşbəxtliyin bir yoludur. Bəli, insan özündən keçir bu. Azadam, sərbəstəm, yaxşıca gəzirəm, subay oğlanam, gəl belə danışaq da. Amma o içdəki boşluq, o Allahın dünyada cüt yaratdığının enerjisini hiss eləməkdir. Doğru. Yenə də rəng. Allah-u Teala hər şeyi cüt yaratdı. Meyvəni də insanlı qadın, kişi, meyvələr, tərəvəzlər, hər şey həyatda cüddir. Yəni, bizim evdə qalan qızlarımız icazə verməsin ki, rejissorlarımız bundan bəhrələnsin. Vaxtında ərə gedin ki, qoy... Belə mövzularda kilolar olmasın. Rejissorun mövzusu olmasın, nə çəkməyə. Ay, Firuzə xanım, indi hamıda da depresiyaya düşəcək. Evdə qalmayın qızlar, ailə qurur. Mən istəyirək. Türklərin çox gözəl bir sözü var və biz bunu evlilik proqramlarında daha çox eşidirdik, sıx-sıx eşidirdik. Elektrik almaq.
Həyatda hər şeydən öncə bir evi paylaşmaq, bir evə qazanc gətirmək, bir qazandan yemək yemək, 3 gün, 5 gün cicib acı oldum, mehriban oldum, 5 gündən sonra o problemlər başlayanda ki, o sevgi də gedir, elektrik də gedir, ehtiras da gedir, bir-birinə olan hörmət də, sayğı da gedir. Bu düzgün deyil. Tək insan elektrik alaraqdan hər şeydə, pisində, yaxşısında o insana o hissləri yaşada biləsən deyə ailə quracaqsansa. Elektriki söndürəndə də heç olmasa gəyib elektrikin pulun verib təzdən yandırmaq lazımdır. Siz toy edin, biz də gələk restoranlarda qulluğunuzda duraq. Ən asası odur ki, toylarınızı təşkil edək. Və təbii ki, mənim dostum özü demək olar ki, toy mövsümündə minlərlə gəncə xoşbəxtliyi arzulayır. O qədər deyir ki, gözəl ailəniz olsun, gözəl həyatınız olsun. İnşallah ki, bu insanın özü üçün də gözəl olur. Ramazandan öncədən ən axırıncı o gözəl toyumuzu, möhtəşəm toyu bir yerdə aparmışıq salənizinə. Mənim arzumu qoymursan, ne deyim, özün üçün də yaxşı olsun. Bu il özün üçün də olsun, inşallah. Amin, amin, salən istəməyənin... Nəyəsə, verilişdəyik, efirdəyik. Və biz davam edirik. Sponsor təqdimatı edəcəm. Baş sponsorumuz Kontakto mağazalar şəbəkəsindən danışım sizə. Kontakta nələr var, nələr yoxdur. Bilirsiniz ki, hər zaman yeni kampaniyalarımız var. Uşaqlar, bu vərəqlər qoyanda mənim üçün biraz əzim bu vərəqlər ki, mən açanda rahat açım. Yaxşı, Ülvi. Və Kontakt bizim baş sponsorumuzdur. Kontakta boş günləri başlayıb. Aprelin 10-dan 16-sına dək nağd alışda xüsusi endirimlərlə hissəli alışda ilkin ödənişsiz, 18 ay faizsiz təkliflərlə Alman keyfiyyətli məhsulları al, evinə apar və xoşbəxt istifadə et. Ətraflı məlumatı Ulduz 6060 qısa nömrəsi kontakt.az saytı ixtiyarınıza verir və təbii ki, zəng edirsiniz, məlumatlamış olursunuz. Eyni zamanda sayt istifadə edə bilənlər də sayta daxil olmaqla boş Alman markası haqqın kifayət qədər məlumatlanmış olur. Və növbəti xüsusi sponsorumuz Prusens Maya sabunlarıdır. Prusens Maya sabunlarının Care seriyasına aid Island Breeze, Sun Kiss, Exotic Dream çeşidləri, Absolute seriyasına aid bir çox heyrətamiz qoxusuyla sizi doğrudan da gözəlliyə qərq edən bir maya sabundur və bu sabunla əllərinizi yumaqla yanaşa, əllərinizə bir rahatlıq, bir yumuşaqlıq bəxş edəcəksiniz. Çünki provitamin B5 texnologiyası ilə hazırlanır və tərkibində dərinizə zərər verə biləcək kimyəvi qatqılar yoxdur. Prusens saf toxunuşu hiss edin deyir, odur ki, siz də Prusens alıb, istifadə edib bu keyfiyyətindən yararlanmalısınız. Növbəti sponsorumuz Chico günəbaxan tumları və çərəzləridir. Sarı qablaşdırmalı qara ildırımın dadını bilənlər bilir. Ləzzətin adıdır, dadıdır Chico. Amma hələ də bu dadı bilməyənlər deyir ki, görürsən nə var ki onun içində, bax bu qədər bunu deyirlər və 3 ildir deyirlər ki, tum çərəz bazarında tuğyan edir həqiqətən də sarı qablaşdırmalı qara ildırım. Deyim sizə, bu dənələr seçilmişdir, fərqlidir, özəl. Hər zaman olanlardan və indiyə qədər gördüklərinizdən tam fərqlidir. Çünki dənələr iridir, ləzzətlidir, dadlıdır. Və təşəkkür edirik sponsorlarımıza. Bir də bizim 7 canlı səhifəsində sualımız var idi tamaşaçılarımıza. Sualımız ondan ibarət idi ki, evdə qalmış filminin baş qəhrəmanları Şəhriyar Əbilov və Kəmalə Priyevanın adları nədir? Obrazdakı adlarını bizə tez yazıb göndərən tamaşaçımız bizdən hədiyə qazanacaq. Təbii ki, İdə parfümündən çox gözəl bir yaz parfümü. Hədiyə edəcəyik isə. Qısa reklam fasiləsindən sonra görüşürük. Mütləq bizimlə qalın, maraqlı olacaq. Bir tanrı var güzellik.
güzellik, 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 güzellik. Mecazi sevgilerden, hep mecazi sevgilerden yoruldum. Bütün eski tanrılara daraldım. Hep mecazi sevgilerden, hep mecazi sevgilerden yoruldum. Bir hakikat buldum, ona vuruldum. Şuarım var güzellik, bir hakikat buldum, ona vuruldum. Dünyada bir şuarım var güzellik, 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 güzellik. Bütün eski tanrılar bıraktım, indi artık bir tanrım var güzellik, güzellik. Elə mən burada gözəllikləri gördüm. Dahi Cəfər Cabbarlının sözləri və bizim mənim çox sevdiyim Elza Seyidcahanın musiqisi. Nə qədər orada vəhdət var. Bax, cavanlarda da gərək o vəhdət olsun. Söz, musiqi. Həyatda insanın, hər insanın özü bir kitabdır. Və musiqidir. Həm də şiirdir. İnsan özü o qədər ziynətli bir Allah onu yaradıb ki. Çox dəyərli varlıq. O bütün bağlı, sehirli və gözəl bir kitabdır. Yetər ki, bizim gənclərimiz öz kitabını tapsın, öz kitabına uyğun tapsın və onu ömür boyu oxusun, sevə-sevə. Bildiniz? Onun olsun. Bəli. Gündə bir vərəq. O qədər gözəl danışdınız ki, hamımız bir belə... Ay, hiç ürəkdən hamının baxıram. Hamısı 50, 50 neçə yaşınız var? Mənim 21.
21 var mı? 21. Ay, maşallah. Hamı təcrüb olur. Ne vaxt tərpənirsən? Ya mən Zoloşka bilmirəm. Ya iş ocağı sevmiyik, ya iş ocağı uçuruz. Yani ki, yo, tərpənməmişim hələ ama yani... Planda var. Planda var inşallah. Düz edirsən. Sen bize bakma, biz kocalara bakma. Beğendiğin hanım, belə deyək. Deyim ki, zamanım yoxdur buna hələ ki. Üzərimdə çalışıram, öz inkişafım mənim üçün daha çox önəmlidir. Hələ pul qazanmaq. Həyatımın bu etapıdır. Çox gözəl. Birazdan Əli ilə bir daha tanış olacaq. Mən söylədim ki, illər öncə, belə deyək ki, xalqımızın elə gözü önündə böyüyən istedadlı, bacarıqlı uşaqlardan olub Əli. İndi artıq gənclik çağında yenidən işinə, sənətinə qayıdıb və biz danışanda Əli deyir ki, sağam, mən o qədər dəyişmişəm ki, məni görən heç kim tanımır. Bizdə kadrlar var, hə? Əlinin kadrı olmalıdır. Bəli, istəyirəm, əgər varsa uşaqlıq kadrlarından könül təqdim edərik biz birazdan. Amma gəlin evdə qalmış filmindən hazırladığımız 7 canlı sujetinə baxaq. Təbii ki, bizim özümüzün orada əlavələrimiz var. Bir də siz baxın. Son dönəmlərdə yerli filmlərimizə marağın artmasına təkan verən filmlərdən biri də hər kəsin sevərək izlədiyi və izləyicilərin zalları üzündə təbəssümlə tərk etdiyi Evdə Qalmış filmidir. Kinokritiklərin belə bəyənib müsbət rəy verdiyi bu filmin imza günündən özəl müsahibələr və eksklüziv görüntülər 7 canlıda. Sən tayların, yatın tüm balalar, yatın deyirləri. Məni evlənməyə məcbur eləyə bilməzsiniz. Elə bilərəm ki. Bir aydan sonra 30 yaşın olur. Sənə bir ay vaxt verilmiş. Bir ay. Nə? Dur, Pray. Xalqımıza, millətimizə çox təşəkkür edirəm ki, bu filmi sevdilər, dəstəklədilər və artıq 2 aydır ki biz yayımdayıq və hələ də xoş sədalar eşidirik. Tək öz filmimiz adına deyil, Azərbaycan filmi adına. Çox qürur verici bir haldır. Ümidvarıq ki, izləyicilərimiz izləyəcək, dəstəyini verəcək. Bizim film sağlam bir mesaj ötürür. Adı bayağı evdə qalmış olsa da biz o evdə qalmış sözünü bayağı deyən və evdə qalmış sözünü gənclərin ürəyində yaralı edən valideynlərə sözümüzdür. Yüngül bir yumuru var, macərası var. Biz də bu filmdə bir imzamız var deyə çox sevinirik. Və sizdən soruşublar ki, heç nə vaxt tərpənirsən? Valla məndən soruşurlar, mən evdə qalmış deyiləm, hər kəsin bir yarı vardır, biz o yarımızı axtarıb tapmalıyıq. Amma yəqin ki, yaxın zamanlarda məndə də bir sürprizlər olacaq. Çox əslində müsbət rəylər alırıq, bu da bizə çox xoşdur. Təbii ki, valideynlər bir reaksiya verir, cavanlar bir reaksiya verir. Filmin çəkilişi zamanı hansı çətinliklərlə qarşılaşdınız? Ən çətin anımız şəxsən mənim üçün laxıç. Ətrafın nə oldu? Biz orada avtobusla gedirdik və belə yollar çox təhlükəli idi, gərgin anlar idi. Zaptınız? Baş üstə. Qədrimi bilmədi. Düşünürəm ki, uğurlu film olacaq. Sevindiricidir ki, bizim öz yerli filmlərimiz var və bizim gözəl aktyorlarımız, senaristlərimiz, rejissorlarımız bunun üzərində çalışırlar. Uğurlar arzu edirəm, davamlı olsun. Gələ. Nədir Vicediyad? Nə bilim valla, mərdim azar axtarmaqla deyil ki, burada belə bir söz deyirlər. Və bu arada mən istəyirəm ki, kadrları qaytarasız uşaqları. Bizim bayaq Şəhriyarın bir sözü var idi, bir atmaca var idi. Bu yaxınlarda məndən də bir sürpriz ola bilər. O qayıtsın bir dən geri. Bir dən qaytar onu. Sizdən soruşublar ki, heç nə vaxt tərpənirsən? Valla məndən soruşurlar, mən evdə qalmış deyiləm. Hər kəsin bir yarı vardır, biz o yarımızı axtarıb tapmalıyıq. Amma yəqin ki, yaxın zamanlarda məndə də bir sürprizlər olacaq. Hə, burada deyir, qızına elçi göndərəndə Əlişi atam deyirdi. Qaytarın qoyunları. Hə, Şəhriyar, var mı belə bir inşallah? Qoy çayım içimdə, bak, gəlmişəm. Bilirəm, orucuydun, iftarını açmışsan, nədir, yedirmiş istəri. Gözəl-gözəl danışırsan, Vizqəl, adama ləzzət edirsən danışan. Danışmıyam da bulaqsında. Niyə elə sürpriz dedin, atmaca attın? Mənim həyatım sürprizdir. Mənim həyatım başına yaratı sürprizdir. Hamımızın həyatı sürprizdir. Bugündən yani, beşəqəyə ümidimizin. Yəni, elə bir azad dönəmimdəyəm ki, bu dəqiqə, yəni kandidaturalar çoxdur, körəm işləri də. Yəni, hər şey bu. Nə deyirəm, əksinə yol açıram da, bir bacı olaraq dəstək olmaq. Çoxdur dedi, çoxdur. Yəni, birinin deyəcəm, o birisi. Əslində, güvəki demək istəmir, amma deyib söz atır. Tut da Kemal'ə. Yəni, deyim ki, kimsə var, yalan deyərəm. Deyim ki, kimsə yoxdur, yenə yalan deyərəm. Hələ bir... Sən deyilər, qadınları başa düşməyə çətindir. İndi gəl, sən bu kişiləri başa düş.
Bizi o... başa düşmek için Tarık Nadir oxusun da xeyri yoktu. Ama zarafat bir qırağa her şeyin vaxtı var da. İnan mənə ki, vaxtı yerində hamımız biləcəksiniz. Vaxtı deyə başa qartmışsan, 50-50'ye gedirik. Mən o boyda oğlum var, mənim bəsimdir də. Uşaq olmayanda geçsin fikir əksində. Mənə nə var? Azad. Nə olsun var? Yaradıcılığa verirəm özümü hal-hazırda. Vaxt gələcək o da olacaq. Narahat olma. Hə? Məndə belə cığallıq. Hə? Yaxşı, neyse. Bir, ne olar? Ne olar? Ekskluzivlər səndə olacaq. Bu da nə söz veririm? Gördük. Yok, yok. Şeyde de bir şey bir şeyler var. Bir şey, görürsünüz. Şey. Bak bu yaklar bak bir dakika bir dakika. Yani yaralı yerime top. Evde kalmış filminde biz bak böyle insanlardan danışırız. Bak sana ne var. Olan da olacak da. Niye böyle maraqlı day millet size? Mümkün değil. Bunu bu halkın canından çıkarabilmezsek. Kanımıza yani, canımıza hop. Ne kadar yazırsan yaz. Kalemim kırılacak. Bu xeyri yoktu. Özde bir aydan sonra uşaq var. Birinci olandan sonra. İkinci uşaq ne vaxtı? Sonra yola gedirlər. Gəlin necədir? Dava zad eləmirsiniz. Yola gedirsən. En yaralı yerlerimizdir. Ama ben düşünürüm ki, bu belə deyək də, hayatımızda bu maraqlar olmasa, bu özellikler de olmasa, biz Azərbaycanlı kimi yetişə bilməzdik. Biz mentalitetimizi koruya bilməzdik. Biz ailə dəyərlərini bilməzdik. O zaman bizdə bunlar var deyə, belki de o böyüyə kiçiyə hörmət, vay qonşu görər, nə deyər kimi çevirəm var. En esası bunu koruya biliriksə hələ də İnşallah, biraz yaxşı qalsın. Şey, yaxşı şeyləri artıq götürək. Olmasın ama misalə, ne olar? Misalə, yaxşı şeyləri götürək oradan da. Təbii. Ve mən istəyirəm hal-hazırda Əliyə keçid alaq. Çünki Əlini bir balaca tanıyaq, özündən ətraflı məlumat versin. Samir Cəfərov dəyərli sənətkarımızın tələbəsidir. Eyni zamanda da Əli kimlərdən dərs aldı və danışanda deyir ki, o balaca oğlan mən idim. İndi o balaca oğlanın həm kadrlarını verin, həm də Əli danışsın bizə. Buyurun, bax bu bizim hal-hazırda qarşımızda oturan Əlidir. Ayazla, Ayaz indiki dönəmində də Əli o boydadır. Uşaqlıqdan mən efirlərdə oluram, olmuşam daha doğrusu. Sonra bir ara itdim efirlərdən. Dəyərli sənətkarla, Yalçın Rızazadə ilə. Həqiqətən, görürsünüz, mən... Ay, Allah rəhmət eləsin. Allah rəhmət eləsin, Rəhim bəy. Rəhim çox dəstək olurdu gənc parçalara. Sən zarafat elə, belki de mənim var belə şekil. Allah bizimle şeklimiz o şekli olsa. Çünkü mən Ayaz'ı gördüm, şok yaşadım, geri çekildim. Daldalı gedirəm ki, bir de Ayaz menden yaşlı balacadır. Ben de olsa olsa belə belə baxıram ki, her an her şey olabilir. Sen baba deyir, Şehriyar baba. Bax, bax. Ayaz'ın iki dönemi deyir. Mən birdən-birə dəyişdim, imicimi dəyişdim. Xeyli vaxt keçdi, efirlərdən itdim. İndi təzədən başlayıram, yəni qayıdıram və məni görən təcrübə, sən deyir həmin o uşaqsan, uzun saç uşaq, hamı mənə uzun saç uşaq deyirdi. İndi gözəl vokalistdir. Çox sağ olun, təşəkkür edirəm. Əli, həmçinin səsin çox xoşumdur. Azərbaycan dilində, rus dilində, italyan dilində və hansı var mı başqa? Her çok bir dildə güzel. Biz musiqiçilər poliglot insanlarıq. Bəli, çox peşəkar ifa edir. Və bununla yanaşı vurğulamaq istəyirəm ki, neçə illərdir Rusiyada o təhsilini davam etdirib. Eyni zamanda orada dərs alıb və diplomları var. Neçə diplomun var idi Əli? Vallahi mənim uşaqlığım müsabiqələrdə keçib, 50-yə yaxın. Deməyi sevmirəm bu haqda danışmasını. Maşallah, yox. Əslində, indiki zamanda elə demək lazımdır. Rusiyada təqaüdçü olmuşam, prezident təqaüdçü olmuşam. Biz belə edək. Mən istəyirəm ki, hal-hazırda Əli həm də uşaq vaxtından çox peşəkar skripka ifa edirdi. Mən istəyirəm ki, bu mənim ilk skripka ilə ilk çıxışımdır efirdə. Ekskluzivdir demək olar ki. Bəli, bu bizdə olacaq. Elə dostlar, tanışlar hər zaman soruşurdular. Nə vaxt, nə vaxt sən çıxacaqsan skripka ilə, alətinlə də səni görmək istəyirik. Əsas, yəni, mənim ixtisasım vokaldır, ifadır, solo ifaçılıq. Bugün belə də çıxış eləyəcəm alətimlə. Olsun, alqışlayırıq və dəvət edirik. Əli, izləyək, baxaq, buyur Əli. Più piano e nessuno sentirà il nostro amore lo viviamo io e te nessuno sa la verità neppure il cielo che ci guarda da lassù Insieme a te io resterò, amore mio, sempre così.
sunu sana verita. È un grande amore, mai più grande esisterà. Mille, grazie. Çok teşekkür ederim. Siz sağ olun. Yani, çok sağ olun. Filminden. Belli belli. Herkesin bildiği. Grazie. Parol italiano. İtalya'da hissedelim. Apardın bizi uzaklara. Gezdirdin getirdin. Teşekkür ederim bu seyahate göre. Ve biz devam ederiz. Hal-hazırda yine de sponsor təqdimatı edeceğim. Çünkü baş sponsorumuz Kontakto Mağazalar Şəbəkəsi. Akşam bazarında alışveriş səbətin ağzına kimi dolacak. 14 apreldə akşam saat 7'den gecə saat ona dek kontaktın Quba, Bərdə və Cəlləbad mağazalarına gəlin. Fürsətlərdə yararlanın. Belə deyək də, ağzına kimi doldurun, səbətinizi gedin. Çünki ürəyiniz istəyən hər şey indirimdə olacaq. Tava 25 manat deyil, cəmi 9 manat 99 qəpikdir. Smart televizor 600 manat deyil, cəmi 279 manat 99 qəpikdir. Bu qədər indirimi hər halda gözləmirdiniz. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsi kontakt.az saytı ixtiyarınızdadır, dəyərli tamaşaçılarımız. Prüsens xüsusi sponsorumuza təşəkkür. Prüsens maya sabunlarının Care seriyasına ait Island Breeze, Sunkiss, Exotic Dram çeşitleri, Absolute seriyasına ait farklı çeşitleri var ki, bu çeşitler ellerinizi yuduqca size güzel koku bəxş edir, həmçinin ellerinizi koruyor. Çünkü tərkibi provitamin B5 texnologiyasıyla hazırlanır, kimyevi qatqısızdır, antibakterial çeşidi özellikle vurgulamak istedim ki, bakteriyalar virusları aradan kaldırır ve büyükdən kiçiyə herkes Prüsens istifadə edə bilər. Prüsens saf toxunuş bəxş etdirir. Ve növbəti sponsorumuz artık masamızda olan Nur çörəyimizdir. Eviniz bərəkətli olsun, Nur çörəkli olsun inşallah. Çünkü Nur çörək aparat texnologiyasıyla hazırlanır. Nənəmizin ta qədimdən hazırladığı çörək. Səhərə yaxın durub o çörəyin yarısını acıtmaya qoyurdular. Bax o texnologiyayla Nur çörək mütəxəssisləri başına toplayıb bu çörəyi hazırlayır, evlərimizə göndərir. Ve təbii ki acıtma texnologiyası sayesinde mayadan drojdan 3 dəfə az istifadə olunur. Bu da mədəmizdə ağırlıq, şişkinlik kimi halların olmasını gətirib çıxarmır və 4 saat 20 dəqiqə mütəxəssislər zaman ayırır ki, bu çörəyi sevə-sevə, sevgi ötürə-ötürə, işini peşəkarlıqla görə-görə bişirsinlər və zavodun müasir standartlara cavab verən laboratoriyası xam mal və hazır məhsulun keyfiyyətinə xüsusilə nəzarət edir. Çörək bişəndə daxilindəki temperatur 99-100 dərəcəyə çatdırılır ki, tamı-tamına ləzzətli bir nur çörək təqdim etsin alıcılarına. Dostlar, bu Nur çörəkdən gələn ləzzətli çörəyimiz sizin hədiyənizdir. İyidə parfumdan hədiyəniz var, yaz kolleksiyasından və təbii ki, mən bir də qalibimizi qeyd etmək istəyirəm. Artıq bizə yazıb göndərən tamaşaçımız var. Şəhriyarın obrazda, məhz evdə qalmış filmində adı nə idi? Kəmalənin adı nə idi? Həh, deyin dostlar, özünüz deyin. Geçen çekim beni, yaxşı düşün. Mən həm də hekaya çekirəm. Sevda və Ruslanın adını doğru düzgün tapan tamaşaçımız Xavert TT. Xavert 2T ilədir. Xavert 2T olan tamaşaçımız. Görünə yaxşı bilir. Çox diqqətlə baxıb, çünki hərdən olur ki, bizim özümüzdən soruşanda çaşıb qalırıq. Amma görüncə diqqətlə baxıb filmə və yadına saxlayıb. Çox sağ olun. Yadından çıxmış. Mən 5 dəqiqə bundan qabaq rejissordan soruşuram ki, adı Vale, neydi? Mənim adım neydi? Yadından çıxdı. Mən onu demək istəyirəm. Sizə təşəkkür edirəm ki, bizdən daha diqqətsiz bizim filmdə. Bəli. Bir ay sən filmə çəkilmisən, ondan sonra baxmısan nə qədər filmə təkrar edir, yadından çıxartmısan. Olur, qocalıqdır. Hə, bu yaşlılıq əlamətidir, olsun. Yox, tam o bayaq deyirik
ki mən evdə qalmış deyiləm. O öz üzərinə hələ rolu götürə yani bilmir ona görə. Yəni inanmıram, biz devam edirik. Sonda Ləzzətə təşəkkür edəcəm. İradə xanım rəhbərliyi ilə Ləzzət Al səhifəsindən biz təqdim edirik xüsusilə bizim Ləzzət Kulinariyanı. Həm yeyib ləzzət alırsınız, həm pulunuzu ləzzətli məhsula xərcləyirsiniz, ləzzət alırsınız. Həmçinin də əzizlərinizi, doğmalarınızı sevindirirsiniz. Çünki Peşəkar kolleksiyasının çalışdığı çox gözəl, dadlı, həm şirniyyatların, həm yeməklərin olduğu mükəmməl bir məkan. Sevirik sizi. Və sonda əlini dinləyəcək növbəti ifasını. Firuzə xanım, sizə təşəkkür etmək istəyirəm. Bu mövzuda özəlliklə burada olmağınız, bizim yanımızda bu dəstəyiniz, fikirləriniz çox minnətdarıq və xüsusilə vurğulamaq istəyirəm. Biz hamımız sizi çox sevirik. Siz bayaq ifa eləyəndə biz uşaqlarla danışırıq. Şəhriyar, Kama, Vali, özüm baxırıq, deyirik ki, Firuzə xanım da orada bir başqa aləmdir. Həmişə belə gözəl qalın. Xanım xatın qalın. Siz nə gözəl anayam ki, mənim bu qədər övladlarım var. Mənim əzizlərim. Müsəlin nazir, deyirəm ki, başqa biridir. Yəni, səhnədə çox insanı təqdim edir. Sizin yeriniz tam başqadır. O sizin gözəl ürəyinizdir. Həmişə yani, bizim üçün. Əzizsiz gözümüzdə yeriniz var. Nə vaxt ürəyiniz istəsə bizim qapımız açıqdır. Sizinizdə taybatay. Və sonunda təşəkkürüm olacaq Bright Butik'ə. Ən gözəl yaz kolleksiyasını Bright Butik sizə təqdim edir. Dəyərli xanımlar, bir yolunuzu salın Bright Butik'dən. Siz də gözəl görünün. Ən əsası sizə yaraşan geyimlərdir. Ayca. Bir də deyək də, sabah biz... Sizin də sabah gələcəkdim. Ondan öncə də mənə dəvətnamə göndərmişdi. Dostlarım təşkil etmiş ki, mən də olum o təqdimatda iştirak edə bilmədim. İşdən dolayı geç çıxırıq və sonra da tıxac mənim gəlib çatmam gec idi. Dedilər, sabah bəlkə olasa sabah da alınmır. Çünki biz iş kollektivimizlə iftar süfrəsinə gedəcəyik. Gələn həftə mən də sizinlə bərabər baxacağım filmə. İnşallah. Sonda bir təbrik səsləndirim. Naxçıvan Muxtar Respublikasına xidmət edən hərbi qulluqçu Əliyev Rauf bəy. Sizi təbrik edirik. Doğum gününüzdür. Bugün 23 yaşı tamam olur. Və həyatının ən gözəl, ən gənc çağında hərbi xidmətə, vətənə, xalqına özünü həsr edən Rauf bəy dostları, doğmaları təbrik edir. Biz də təbrikə qoşuluruq, xüsusilə Arif bəyin, Bahar xanımın və Şahinin adından sizə can sağlığı arzuluruq. Həmişə mətin, mübariz, möhkəm olun. Və sonda Əli, buyur, səhnə sənindir dostumuz. Geçtiğin bütün yollar kalbimden geçip gedir. Gözlerim bu dünyaya sevilmeyi öğretir. Geçtiğim bütün yollar kalbimden geçip gedir. Gözlerin bu dünyaya sevilmeyi öğretir. Sevgimin atmaram Üreğimi atsam da Öz sevgimi atmaram Sana olan eşkimi Sana da alçaltmaram Sana olan eşkimi Sana da alçaltmaram Gülüşünle Nergisler yaranıbdı Mehriban bakışınla Dalgalar yaranıbdı Mehriban gülüşünle Nergisler yaranıbdı Mehriban bakışınla